Qazaq müəllim, bu gün siz zanlı salayında görüşürsünüz. Sağ ol, durumu ne edersiniz? Mən günləri saat 11-də onunla görüşdüm. 1-2 saata qədər bizim görüşümüz davam etdi. Sağlamlı durumu demək olar ki, ağırlaşıb. Təhlükəli səviyyədə ağırlaşıb. Artıq 72-ci gündür ki, acılığı davam etdirir və acılığı davam etdirməkdə israrlıdır. Deyir ki, axıra qədər acılığı davam etdirir. Mədə ağrılarından çox narahatdır, şikayətlənir. Həm mədə ağrıları onun kürəyinə vurur, həm göynəmələr, həm ağrılamalar. Onlarla qədər olaraq dünənləri kardiograması çıxarılıb ürəyin. Yəni, ürəkdə narahatçılıq yaradığına görə həkim tərəfindən kardiograması çıxarılıb, həm də qan analizi verilib, amma nəticələr barədə hələ bir məlumat verilmir. Dünənləri Çingiz Qənizadə 4 əməkdaşı ilə onunla görüşüblər. Həm onun sağlamlıq durumu ilə maraqlanıblar, həm də ki, nə üçün acılıq etdiyi barədə ona soruşublar. O da bildirib ki, əvvəl olduğu kimi onun qanunsuz həbsinə etiraz əlaməti olaraq acılığı davam etdirir. Sonra dünənləri Qırmızı Xaç təşkilatından da görüşlər olubdu. Burada vəziyyətlə bağlı maraqlanıblar və müvafiq orqanlara bildirəcəklərini ona izah ediblər. Ayın 17-sindən də artıq kamerada saxlanılır, ayrıca kamerada saxlanılır, tək saxlanılır. Eyni zamanda təhsilxananın əməkdaşları tərəfindən onu orada otaqda nəzarət olunur. Sağlamlıq durumu demək olar ki, yenə təkrar edirəm, ağırdır. Və ağırlaşmaları davam edir. Eyni zamanda onun ayaqlarında da tutulmalar başlayıbdır. Baş gicəllənmələr, sonra bədənində səpkilər yaranır. Yəni belə demək olar ki, ağırlaşmanın ayaqlamaqlar məkdəşdir. Bir partiya rəhbərliyinin siparişini çatılmışlar. Partiya rəhbərliyinin Məhməd İbrahimovdadır. Yəni ağırlığı dayandırmaq xahiş edildi. Bunun deyəsiniz. Mən onu çatdırdım, sizin sözləri çatdırdım ki, bəs dostlar da sizdən acılığı dayandırmayı xahiş edirlər. O etiraz etdi, dedi ki, mənim həbsimə təkrar edirəm, qanunsuz olduğuna görə etirazımı davam etdirəcəm, ancaq o yoldan davam etdirirəm, acılığı davam etdirəm. Bildiyiniz kimi, bəli, bildiyiniz kimi 72 gün artıq Zamir Salayev öz qanunsuz həbsinə etiraz olaraq acılığa səs keçirir və bizim ona dəfələrlə xəbər göndərimlərimizə baxmayaraq bu davam etdirməkdə israrlıdır. Hamıya məlumdur ki, Zamir Salayevin həbsi onun siyasi fəaliyyəti ilə və bu ölkədə olan ədalətsizliyə, qanunsuzluğa qarşı apardığı mübarizəsi ilə bağlıdır. Sırf siyasi həbsdir. Həbsi sırf siyasi fəaliyyətlə bağlıdır. Və artıq hakimiyyət başa düşməlidir ki, Əzaminin əgər başına bir iş gəlsə, onun heç vaxtına ona qələbə gətirməyəcək. Onun yanı əksinə xalqın ona qəzəbini, bu xalqda bir qorxu yaratmayacaq. Xalqın ona qəzəbini, hakimiyyətə qarşı qəzəbini, nifrətini daha da artıracaq. Hakimiyyətdən çağırışımız oldu ki, nə qədər gec deyil, geri addım atsın, səhvin ziyanın yarısından qayıtmaq da deyilər xeyir atalarımız edir ki, ziyanın yarısından qayıtmaq da xeyirdir. Ona təşkil edir ki, Əzaminin yəni buraxılması onun hakimiyyətə belə də xəbər göndərim. Yəni onun qorxaqlığına, yəni Əzamini buraxsalar onun hakimiyyət qorxdu deməklə yəni heç kim ilə fikirləşməyəcək. Əksinə, yəni ədalətin qanunun bərpası kimi başa düşəcək. Onu, yəni ona görə də hakimiyyətə çağırış edirəm ki, nə qədər gec deyil. Onsuz da artıq Əzamin 72 gündür azlıqdır və bu 72 gün azlıq onun orqanizmində, bədənində geriyə dönüş olmayan izlər baxacaq. Yəni Əzaminin artıq sağlamlığı əvvəlki kimi olmayacaq. Çox böyük fəsadlar yaradacaq onun bədənində. Ona görə də nə qədər ki, gec deyil artıq, daha böyük, yəni belə deyim də, bu şey çıxsalar, Allah eləməsin, onun ölümünə nəticələnsə bu hakimiyyətə yenə deyirəm, qələbə yox, hakimiyyətə bir növ, hakimiyyətin qələbəsi yox, bir kinin, nifrətin qələbəsi, qisasçılığın qələbəsi olacaq. Yəni hakimiyyət qisas alır, hamı bilir ki, hakimiyyət bu
əzaminden qisas alır. Ona göre de onun yani ölümü hakimiyyətin qələbəsi yox, qisasçılığın qələbəsi oluyor. Kinin, nifrətin qələbəsi oluyor. Və ona yer deyib bir də təkrar eləmişik. Nə qədər gezdirir, daha böyük bir faciə olmamış geri adım atsın. Onun qorxaqlığından yox, yəni ədalətin hüququn bərpası kimi başa düşəcək.